الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده ولا شريك له، وأشهد أن محمدا عبد رسول. أما بعد، جرت السنة أن النبي صلى الله عليه وسلم علم الصحابة رضوان الله عليهم صفة الصلاة، وقام وصلى عليه الصلاة والسلام وقال: إنما فعلت هذا لتأتموا بي ولتعلموا صلاتي. نعم، بسم الله والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، في غنبر صلى الله عليه وسلم سنة نايد كي في غنبر صلى الله عليه وسلم صحابلارا نمازو إلى داردي sonra kalkıp kılardı ve onlara diyerdi ki ben bunu ettim ki siz benden namazı nece kılmak öğrenesiniz ve bana namazda uyasınız. اقتداء بهدي النبي صلى الله عليه وسلم نطبق الآن صفة الصلاة. أسأل الله سبحانه وتعالى لي ولكم التوفيق والسداد. Yani Peygamber sallallahu aleyhi ve sellem'e tabi olarak, onun menhecine uygun olarak Peygamber sallallahu aleyhi ve sellem'in sünnesini tetbik ederek biz de onu tetbik etmek istedik ki yani namazı öğrenerek Allah'tan her birimize müvaffakiyet isteyelim. Tekaddem ma'ana nukabla an yusalli ya'ti bi şurut as-salah. Namazdan kabak, neyse ki geçtik, namazdan kabak en birinci ne yapmak lazımdı? Namazın şartlarını amel etmek lazımdı. Naam. Al-an استقبل القبلة وستر العورة ورفع الحدث وأزال النجاسة وغير هذا من شروط الصلاة. أتى بالشروط كاملة. نعم. مثلا bizden birimiz namazın şartlarını yerine getirdi. Kıbleye döndü. Kıldığı yerin temiz olduğundan emin oldu. Dastamaz aldı. Niyet etti. Bundan sonra o bir şartların hamısını yerine getirdiyse artık namaza başlayabilir. الأصل أن يصلي إلى سترة. وأقل ما يقال في السترة أنها سنة مؤكدة، ولهذا قلنا أن الإنسان إذا دخل المسجد يتقدم إلى الصف الأول. نعم. يعني أصل أودك إنسان نماز سترة يقول مالده سترة تعرف قول مالده سترة عنده أن أز حكمه أودك تأكيد olunmuş سنة. يعني بعض علمنا جرى واجب وبعض علمنا جرى تأكيد olunmuş سنة. أنا جرى إنسان birinci سفة تعرف gitmelidir ki karşısında سترة olsun. نعم. الآن إذا اتخذ السترة وقام في الصلاة الأصل أن يكون النظر في الصلاة دائما إلى موضع السجود. Sonra asıl odur ki namazda insan həmişə secde yerine bakmalıdır. O tarafa değil, secde yerine bakmak lazımdır. يكبر تكبيرة الإحرام وهو قائم حذو محاذاة الأذنين أو المنكبين. Namazda təkbir getirir ve təkbir getirəndə əlləri ya qulaqlar bərabərinə ya da ki çiyinlər bərabərinə qaldırır. يجعل وضع الرجلين إلى جهة القبلة، يعني لا يدخل الرجلين هكذا للداخل أو يفرجهما هكذا إلى الخارج، يجعل الرجلين حتى في وضع على الأرض مع استقامة البدن مع المنكبين، يعني لا يفرج ولا يضم ولا يدخل هكذا للداخل ولا يخرج هكذا للخارج. أياخلار نمازدا يعني iki çiğinlerin arası kadar olur. İki çiğinin arası kadar. Ne ayağını çok aralamır namazda ne de lap yakın tutmur. Yani iki çiğinin arası kadar olur. Ve aynı zamanda ayakların ucu kıbleye taraf bakmalıdır. Ne ayakların ucu birbirine taraf bakmır ne de ikisi tarafa bakmır. Yani eğri durmur ayaklar namazda. Ayakların her iki tarafı ucu da namazda kıbleye bakır. Eden indema yakum yaj'al ar-rijlayn ma istiqamati al-badan wa muttajaha lil-qibla. Gayr dakhila lil-dakhil wa la kharij al-kharij wa la yufarrij bayna ar-rijlayn wa la yadhmuhuma. Yani namazda buna dikkat etmek lazımdır ki yani ne ayaklar çok aralı olmasın, ne yakın olmasın, ne birbirine taraf bakmasın, ne de ikisi tarafa bakmasın. Her ayaklar çiğin beraberinde kıbleye baksın. Naam. يرفع اليدين حذو الأذنين مضمومة الأصابع ويجعل باطن اليدين إلى القبلة. Teşbir getirende elleri kulakları beraberine kaldırır ve parmakları birbirine yakışık şekilde kaldırır. Ve ovucun içi kıbleye taraf bakır. حذو الأذنين أو حذو المنكبين. Ya kulak beraberine kaldırır ya da ki çiğin beraberine kaldırır. مع قول الله أكبر. Yani o elleri kaldırdığı zaman Allah Ekber diyerek teşbir getirir. ثم يضع هذا الباطن باطن الكف اليمنى على مفصل الكف هكذا وضع على صدره. Sonra sağ elin ovucun içini sol bileğin üstüne koyarak sinede tutur.
مضمومة الأصابع. البارمقلار ده بيبنى يابشق شكل ده olur. أو يقبض هنا على المفصل قبض. يا ده كي قولدان بلا أوزيلا تutmuş olur. دون تكلف. Yani daha şiddetli. Mesela bazı adamlar var sert şekilde öyle bir cinayete tutup bağlayıp böyle şeyler yaramır. نعم الأخطاء في وضع اليدين. Mesela eli koymakta bazı insanlarda hatalar olur. هناك من يضع هكذا. Bazılar mesela eli boğazda tutur böyle tekbir getirir güya. أو يقبض هكذا. Yahut şeyh gösterdiği formada yani her elini uzaklamış olur. أو لا يقبض أصلا. Yahut bazıları eli yanında kalır. أو يجعلها هنا على أسفل من السرة أو على السرة. بعضلاري كبعين سنة وياك كبعين على طرف. بقولن هم سنة دي خطالار ده. أو يجعلها على قلبه. ياخد بعضي يرعين سند على السطور. أو على خاصرته. يعني بيرعين بوشتون سند السطور. يضعها على صدره دون تكلف إما وضع أو قبض. يعني أصلاً أقولن هم سنة ألي باغلامك طولان خطالار ده. يعني سند جالر ألي سنة ده باغلامك يا بارمقلار ده بتشي شكله. Ovucun içi, sol bileğin oynağının üstünde olur ya da ki koldan tutmuş şekilde olur. Hatta fi tekbiratel ihram el ba'd yufarrij beyne el yedeyn ve yemes şahmetel uzuneyn. Hemsinin tekbir getirdiğinde de bazıları hata edir. Ya parmakları aralanmış şekilde tekbir getirir. Ya huttaki mesela baş parmağın ucunu kulağına tokundurarak tekbir getirir. Bunlar ne değil? Tekbirde olan hatalardır. El an ekra dua el istiftah. وهو من سنن الصلاة سبحانك اللهم وبحمدك وتبارك اسمك وتعالى جدك ولا إله غيرك أو غير هذا من أدعية الاستفتاح. sonra teşvik getirenden sonra namazın sünnelerine olan yani istiftah duasını okudu da şeyhin zikirleri سبحانك اللهم وبحمدك وتبارك اسمك وتعالى جدك ولا إله غيرك duasını okumaktı. Ya veya bunun evvelleyen sünnede gelen başka duaları okuma. نعم. ثم بعد هذا يستعيذ يقول أعوذ بالله من الشيطان الرجيم أو يستعيذ بأنواع الاستعاذة التي وردت عن النبي عليه الصلاة والسلام. sonra سبحانك استفتح دعاءً أخيراً sonra سنة جلّاً شكلها الله عز وجل يسغنر يعني أعوذ بالله من الشيطان الرجيم ديالا ياخد başka bir şekilde سنة جلّاً başka bir şekilde الله عز وجل يسغنر. ثم بعد هذا يبسمل يقول بسم الله الرحمن الرحيم ويقرأ الفاتحة كاملة مرتبة بآياته وكلماته وحركاته وحروفها. bundan sonra بسم الله الرحمن الرحيم diyerek Fatiha suresini okuyor ve bütün ayetleri tertibiyle ardıcıllığıyla sona kadar okuyor ve her bir harfin de mehrecini vererek hakkını vererek okuyor. ثم يؤمن يقول آمين أي اللهم استجب. sonra آمين diyor. آمين sözünün manası da Allah'ım kabul et demektir. ويستحب له أن يقرأ ما تيسر من القرآن آية فأكثر أو سورة. sonra müstehap ki Fatiha'dan sonra herhangi bir sure okusun veya herhangi bir ayet okusun. Yani Fatiha'dan sonra bir herhangi bir sure veya ayet okumak müstehaptır. ثم بعد هذا يكبر مع رفع اليدين حذو الأذنين أو حذو المنكبين يقول الله أكبر ويركع. bundan sonra elleri kulaklar beraberine veyahut elleri çiğinler beraberine kaldırarak teşbir getirerek Allah Akbar diyerek rukuya gidir. Ve yec'ale zahr ala istikame vahide ma'al ras. Beli ele edir ki rukuda bel dümdüz olur. Yani belle başın düzlüğü beraber olur. Ve la yethnil mirfaqayn ec'alha memdude. Elleri kolları katlamır. Rukuda kolları katlamır. Yani kollar tüp böyle düz durur. Ve yakbid ala rukbetey. Yani ellerinle diz kapaklarını tutmuş olur. Ne'am. يقول في ركوعه وجوبا مرة واحدة سبحان ربي العظيم. ركوع واجب olan bir defa سبحان ربي العظيم demekti. نعم. ثم ويستحب له أن يزيد بما ورد عن النبي صلى الله عليه وسلم سبحان ربي العظيم الثانية فأكثر أو سبوح قدوس رب الملائكة والروح أو سبحانك اللهم ربنا وبحمدك اللهم اغفر لي. نعم. bundan sonra rukuda yani ki bundan artığı da eləmək isə rukuda bundan artığı eləmək müstəhəb. Yəni şeyxin zikr elədiyi bu zikirlər və ya Subhan Rabbil Azim birdən daha çox demək bunlar nədir? Rukuda olan müstəhəb əməllərdəndir. Və yentəbəh men yusalli fil bintal hatta la tenkeşif el avra və təkun es salə batilə. Hal el ruku' xassə və hal es sucud. Şalvarda köynəkdə namaz qılan həm diqqət eləməlidir ki ruku halında övrət yeri açılmasın. Ki namazı batıl olar. Çünkü övret yeri açılarsa dedik namaz batıl olar. Naam. Eyzan yec'al ar-ra's ma'a'z-zahr ala istiqama wahida ve yaqbid ala rukbatayhi ve la yathni al-mirfaqayn.
Deməli dedik ki, rokoda başla bel bərabər şəkildə olur, düp belə düz olur. Və eyni zamanda da qollar qatlanmır. Qollarla dizlərini tutur, qollar qatlanmır. Və dedik ki, yəni qolları düp belə düz tutur. Baxın. Akala yəni yekun ala istiqama vahida ma'a ar-ras. Naam. Başla belin düzlüyü bu şəkildə olur. Qollar da qatlanmamış şəkildə. ثم بعد هذا بين الركوع وبين الاعتدال يرفع اليدين مع قول سمع الله لمن حمده. يعني هم ركودان bu zaman rukudan kalkarak kalka kalka semi Allah limen hamide deyir. سمع الله لمن حمده مع رفع اليدين. Kalktığı zaman da semi Allah limen hamide deyir ve aynı zamanda elleri de kaldırır. بعض الناس يخطئ يعني عندما يركع يرفع كذا وهنا معتدل يقول سمع الله لمن حمده هذا خطا. Bazıları mesela rukudan kalkar Qalxıb düzəlməz sonra deyirsəm ya Allah limən həmidə. Sonra əli qalxır. Bu xatadır. Belə demək olmaz. Hona qul Rabbana vəlkəl hamd faqat. Indil i'tidal. Qalxandan sonra deyilən söz Rabbana vəlkəl hamd sözüdür. İzən beynə rükû' və beynə i'tidal ma'rufə aləyəyn yəqul səmiə Allah limən hamid. Deməli rükudan qalxıb ayağa qalxan anda deyilən zikr səmiə Allah limən hamidədir. Sümmə yəscud aləl əzâ'i səbə. Sonra 7 əzə üzərində səcdə edir. Naam. Ovucun içi və ec'al kaffeyn muttajibeyn alal qibla ovuc əllərin ucları qibləyə tərəf yönəlmiş olsun vəzəha alal ard haz vel uzunayn vel minkibayn yəni əllər yerə qoyulur və qulaqların və ya çiyinlərin bərabərində yerə qoyulur və rukbetayn həmçinin də iki diz yerə qoyulur və batın asabi'ir riclayn takun alal ard həmçinin barmaq ucları ayağın barmaq ucları da yerə qoyulur və qiblə tərəfə yönəlir la يبالغ في الابتعاد حتى يمتد كأنه نائم ولا ينضم إلا عند الضرورة. Səcdədə nə tam belə sərilmir yerə, yəni yerdə yatan adam kimi yerə sərilmir, nə də ki bir yerə sıxışmır, yəni ki sıxışaraq namaz qılmır, orta halda səcdəyə gedir. Yalnız zərurət halında insan sıxışa bilər ki, namaz qılanlara yer yox, sıxlıqdırsa o ayrı şey. Naam, nutabbiq əs-sujud. Tayyib. Yəni səcdədə əllər barmaqlar qibləyə tərəfdir. Yəni alın və səcdə, dizlər və ayaqlar da ayağın barmaq ucları da səcdəyədir. Tabanlar da birləşdirilir. Ayaqları qoyanda məsələn insanlar arasında xatalar olur. Məsələn ayaqları bəziləri belə qoyur. Hə. Bəziləri ayaqları belə qoyur, məsələn, barmağın ucunca yerə qoyur, bu xatadır. Yaxud bir-birini öbürsünün üstünə qoyur, bu da xatadır. Ya göyə qaldırır, bu da xatadır. Oturuş forması bu şəkildə olur. Yəni, sol ayağın üstündə oturur, sağ ayaq isə, sağ ayağın barmağın ucları isə qibləyə tərəf baxır. Nəm, tərcəm. نعم طيب الاخطاء في الجلوس اوتروشتا ولا خطالار يرفع يجعل هذه هكذا يعني مثلا بعضيلار بو شكلدا oturur sol ayağının uzu qibləyə baxmır او يجلس هكذا ياخذ بو شكلدا oturur bu da xatadır او يجلس هكذا ياخذ بو شكلدا oturur bu da xatadır وفي السجود هناك خطا انه يجعل المرفقين على الارض həmçinin məsələn səcdədə olan xatalardan biri də dirsəklərin qol dirsəklərinin yerə qoyulmasıdır Qol dirsəyinin yerə qoyulmasıdır. Yaxud bir-birinə sıxışıb namaz qılmaq, bu da xatadır. Sıxışaraq səcdə etmək və hamısına deyə xatadır. Tayyib, sümə bədə hədə qulna yəcləs yəqul bəyinə səcdətəyin Rabbiq filli marra vəxidə vücubən. Yəni sonra səcdədən qalxır, Allah-u Akbar deyərək qalxır və iki səcdə arasında Rabbiq filli deyir. Bir dəfə demək vacibdir. واستحب له ان يزيد بما ورد عن النبي عليه الصلاه والسلام. Bundan sonra isə sünnədə gələn başqa zikirlər etmək müstəhəbdir. ثم يسجد السجدة الثانية كالأولى. Sonra birinci səcdə etdiyi kimi ikinci səcdədə səcdə edir. ثم يقوم الى الركعة الثانية. Bundan sonra ikinci rükətə qalxır. يقرأ الفاتحة. Fatihəni oxuyur. وهي ركن من أركان الصلاة. Bu Ramazan rükünüdür. وما تيسر من القرآن استحبابا. Sonra müstəhəb olaraq Fatihədən sonra bir hansı bir surə oxuyur. ثم يكبر ويركع. Sonra təşvir getirir, rükuyə gedir. Yəqur, Subhanə Rabbiyəl-Azim, mərrə vəxidə vücubən və istəhəb ləhən yəzid bəmə vərəd.
Son rükuda Subhan Rabbiyel Azim deyir. Bu vacibdir. Bundan artıq demək də müstəhəbdir. Və yaxud hər hansı sünnədə vardır olan duaları oxumaq da vacibdir. Thumma yarfa' al-yadayn ma'a qawli sami'allahu liman hamida wa idha istaqam qala rabbana wa lakal hamd. Rükudan qalxır və qalxaraq əlləri qaldıraq Subhan sami'allahu liman hamida deyir. Qalxıb qutarandan sonra tam düzələndən sonra rabbana wa lakal hamd deyir. Thumma yukabbir wa yasjud. Sonra təkbir gətirərək səcdəyə gedir. Thumma yukabbir wa yajlis. Sonra təkbir gətirərək iki səcdə arasında oturur. Thumma yukabbir wa yasjud. Sonra təkbir gətirərək təzədən səcdə gedir. Thumma yukabbir wa yajlis lit-təşəhhud. Sonra təkbir gətirərək birinci təşəhhüdə oturur. Al-asabi' fil-culus, al-jalsa bayna as-sajdatayn ala atraf akhir al-fakhdh wa mubtada' ar-rukba. Hadha fil-jalsa bayna as-sajdatayn. İki səcdə arasında verir səcdətin? Naam. İki səcdə arasında oturanda bax əllər bu şəkildə qoyulur. Yəni necə? Budun sonuna qoyulur, barmaqların ucu budun sonuna və diz qapağının başlanğıcına durur. Və fit-təşəhhüd kəzalik illə ennəhu yəşir bi isbəi. Həmçinin təşəhhüdü də eyni şəkildə olur. Yalnız sağ əlinin baş işarət barmağı ilə işarət edir. Və yuharrika yəqra at-təşəhhüd at-təhiyyatu lillah was-salawati wat-tayyibat. Yəni barmağı hərəkət elətdirərək at-təhiyyatı oxuyur. Nəam, thumma yusalli alə-nəbi aləyhissalatu vəs-salam as-salatu ibrahimiyyə. Nəam. Bundan sonra Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat edir. Allahumma salli, Allahumma barik oxuyur. Thumma ba'da hadha yasta'iz billahi min arba'. Bundan sonra 4 şeydən Allah'a sığınır. Allahumma na'udzu bika min azabi cehennem ve azabil qabr ve fitnetil mahya vel memat ve fitnetil mesih eddeccal. Yani şeyhin zikr elədiyi o zikr edir. Yəni ki cehennem azabından, qəbr azabından, mesih eddeccalın fitnəsindən və ölümün fitnəsindən Allah azze ve celle'ye sığınır. Ve istahab lehu an yed'u bima ahab vel aula an yed'u bima varad an nebi aleyhissalatu vesselam. Yani müstehaptir ki, yani onun caizdir ve hemçinin müstehaptir ki o salamdan qabaq bunları okuyandan sonra dua eylesin. Ve daha yaxşıdır ki Peygamber sallallahu aleyhi ve sellemden varid olan, sünnede varid olan duaları etsin. Thumma yusallim an yemine selamu aleykum ve rahmetullah. Thumma an şimali selamu aleykum ve rahmetullah. Sonra sağ tərəfə salam aleykum ve rahmetullah deyə salam verir. Sol tərəfə salam aleykum ve rahmetullah deyərək salam verir. Al-axta fit-təslim. Salamda olan xatalar. Yarfa'u-tatib-ir-ras. Yəni başı hərəkət elətdirərək salam vermək. Au yanharif la bi-ra'si bi-minkabay hakaza an-qibla. Salam aleykum ve rahmetullah. Salam aleykum ve rahmetullah. Salam verəndə bədəni ilə çevrilib salam vermək nədir bu da? Salamda olan xatalardandır. Au yushir bi-yadayhi. Yəni həmçinin əli ilə işarə ilə salam vermək. Əv yadrib alə fəxidəy. Yaxud da dizinə vurur, salam verəndə dizinə vuraraq salam vermək. Hədə izə kənətə s-salat nəiyyə zədət rəkətəy. Kə salatil fəcr. Yəni bu saydıqlarımız, bu dediyimiz namaz hansı formasıdır? İki rükətli namazlara aiddir. Məsələn, sabah namazı kimi. Əmə izə kənətə hədi s-salat thulathiyyə əv rubaiyyə. Əgər namaz 3 rükətli və ya 4 rükətli, ya axşam yəsin, məsələn, zöhr namazı olarsa. Bədə an yəqra təşəhhüd. Təşəhhüdü oxuyandan sonra yustahab lahu an yati bis-salati ibrahimiyyə. Yəni müstəhəbdir ki, Allahumma salli Allahumma barik oxusun. Thumma birinci təşəhhüddə. Yaqum və izə qam kəbbər, yəqul Allahu ekber. Yəni ayağa qalxır, qalxanda əlləri qaldıraraq təkbir gətirərək, üçüncü rükətdə qalxanda əlləri qaldırır, Allahu ekber deyərək, ən sonra əlləri bağlayır. İzən varad ma'na raf'al yadayn fi arba'ati mawadi'. Deməli, əlləri qaldırmaq namazda 4 yerdədir. عند تكبيرة الإحرام başlanış təkbirində وعند الركوع rükuya gedəndə وعند إرادة الرفع من الركوع قبل أن يستقيم rükudan qalxan anda yəni tam qalxmamış yəni rükudan qalxa-qalxa əlləri qaldırmaq ومن التشهد الأول إلى الركعة الثالثة إذا قام yəni bir də 4-cü yerdə birinci təşəhhüddən 3-cü rükətə qalxanda yəni qalxan anda فالصلاة الثلاثية أو الرباعية يستحب له أن يتورك. 3 rükətli və ya 4 rükətli namazlarda oturuş forması bu şəkildə olur. يخرج الرجل اليسرى أسفل من اليمنى. Yəni sol ayağı sağ ayağının altından çıxardır. 3-cü və 4-cü rükətin son təşəhhüdündə bu şəkildə oturulur. ويقبض بيده اليسرى على ركبته اليسرى. Burada baxın sol əli necə edir? Sol əldə bayaq yalnız barmaqlar düz şəkildə birinci təşəhhüddə dedik ki, budun üstündə olur diz qapağının başlanğıcına qədər. Amma indi tam diz qapağını əlinlə qapamış olur. Nəam.
إذا انتهى من الصلاة يستحب له أن يأتي بالأذكار الواردة عن النبي صلى الله عليه وسلم بعد الفريضة. Namazı qutardısa, yaxşı müstəhəbdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən varid olmuş zikirləri gətirsin. Hansı ki, fərzdən sonra edilən zikirləri etsin. وَيُسْتَحَبْ لَهُ أَنْ يَعْقِدْ الْأَنَامِلْ بِالْتَسْبِيحِ Yəni, həmçinin müstəhəbdir ki, barmaq uclarının, yəni barmaqda barmaq qatlanacaqları ilə bu zikirləri bunun barmaqları ilə etsin. بِيَدِهِ الْيُمْنَى Həmçinin bu da sağ əlindən edirsən. هَذَا وَاللَّهُ أَعْلَمُ وَصَلَّى اللَّهُ عَلَى نَبِيِّهِ مُحَمَّدٍ وَآلِهِ وَصَحْبِهِ وَسَلَّمَ